Şəhərə 11 saylı uşaq bağçasında olduq. Bağçada az yaşlı uşaqlara vətənpərvərlik, milli ruhda öyrədən müəllimlərlə görüşdük və uşaqların təlim-tərbiyəsi ilə yaxından tanış olduq. Bağça müdürü Məlikova Rəni deyir ki, mən öz balalarıma necə baxıramsa, burada da bu balalara elə baxıram. Bağçada uşaqlar üçün hər bir şəraitlər yaradılmışdır. Bağçada 60 uşaq təlim-tərbiyə alır. Uşaqların qidalanması, dərsləri, yatması hər gün müəllimlər tərəfindən nəzarət olunur. Səmid Şahlaroğlu, Rasim Nəcəfov, Bakı FM, Az Radio. Sizi təqdim edərdiniz. Məlikova Rəna Yusuf qızı, Şəhər 11 Sal Uşaq Bağçasının müdürəsi. Bağçamız, 11 Sal Uşaq Bağçası əsaslı təmirdən sonra müasir standartlar cavab verməklə yanaşı, yeni avadanlıqlar təmin olunmuşdur. Bağçamız daha da qəşəngdir, rahatlığı, hər cür şərait yaradılmışdır. Bu bağçamızın belə gözəl yaradılması, belə səliqəli olması, müasir standartlara cavab verməsi uşaqların balaca fidanlarının sevincinə səbəb olub. Bu da eyni zamanda hamımızın sevincinə səbəb olub. Bunun üçün dövlətimizin başçısı, hörmətli Prezident İlham Əliyev cənablarına və rayonumuzun icra başçısına öz adımdan, kollektivin adından balaca fidanlarla təşəkkürümü bildirirəm. Bizim valideynlərin uşaqlarına təhvil vermək ilə yanaşı, onlar arxanidirlər ki, onlar etibarı əllərdədir. Və eyni zamanda bağçamız uşaqların yeməyi, qidası da ki, yüksək səviyyədədir. Bu da ki, uşaqların gəlməyin, valideynlərin də razılığına səbəb olub. Və eyni zamanda bağçamız, ümumiyyətlə bağçamızın belə gözəl, yaraşıqlı şərait yaradılması, bağçamızın belə qəşəng olması da valideynlərin də uşaqların da sevincinə səbəb olub. Bu günləri öz adımdan, kollektivin adımdan, balaca fidanlar adımdan Bakı Evin kanalına öz təşəkkürümü bildirirəm ki, gəlib bizim bağçamızla əlaqə yaradıb, uşaqların çəkilişi apardılar. Bunun üçün çox sağ ol deyirəm. Təşəkkür edirəm. Sağ olun. Bu üçləyli bayrağım gözümün ışığıdır. Azadlıq yaşında doğa gök uşağıdır. Üstündəki ay ulduz gəlir mənim xoşuma. Ay üzüyə bənzəyir ulduz onun qarşına. Bu üçləyli bayraq bizə təsəllidir, dayaqdır. Yolumuzun üstündə ışıq saçan mayaqdır. Təbii. Nə gözəldir, nə qəşəldir, mənim anam, mənim anam. Elə bir çiy, bir çiy çəkdir, mənim anam, mənim anam. Ağlıların gül çiçəkdir, əməllərim bərbəzəkdir. Elə bir çiy, bir çiy çəkdir, mənim anam, mənim anam. 11 ayın sultanı, Ramazanın xoş gəlib, gözəl günlər yaşama. Bəxtimizə tuş gəlib. Kim ki sənin yolunda oruç tutub şad ol. O adam xoşbəxtdir ki, bəxtindən azad ol. İnsana yaraşar mı? Tamahına qul olsun. Qəlbi səhv olanların orucu qəbul olsun. Allah yolunda xərclə dövlətini